Salam Namidə, hər vaxtınız xeyirli olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi hazırda biz Naxçıvandayıq. Daha dəqiq desək, Şahbuz rayonunda media tur təşkil olunub Dövlət Turizm Agentliyi tərəfindən və elə hazırda siz də arxa fonda gördüyünüz kimi Batabat gölündəyik. 2500 dəniz səviyyəsində yüksəklikdə yerləşir. İstərdim ki, media turun gedişi barədə, ümumiyyətlə görülən işlər barədə daha ətraflı məlumatı bizə Elgün Cavadov versin. Salam Elgün müəllim. Necəsiz? Elə istərdik ki, çox sağ olun. İstərdik ki, ən son məlumatları sizdən alaq. Turizm istiqamətində hansı işlər görülüb Naxçıvanda? Buyurun, söz istədi. Dövlət Turizm Agentliyi tərəfindən Naxçıvan istiqamətində daimi sürətdə deməli son illər ərzində mütəmadi olaraq işlər həyata keçirilir. Infoturlar həyata keçirilir, media turlar. Bu ilk media tur deyil, daha öncə də media tur olub Naxçıvanın istiqamətində və bugünkü media turumuzun da əsas məqsədi əlbəttə ki, Naxçıvanın mövcud turizm resurslarını ölkə ictimaiyyəti üçün açıq etmək, onu əlçatan etməkdir. Media turumuzun ilk olaraq ilk nöqtəsi Ağbulaq Qış Turizm Mərkəzi olmuş. Bilirsiniz ki, Ağbulaq Naxçıvanda deməli yerləşən yeganə xizək mərkəzidir. Özünün deməli münasib belə deyim qiymətləri ilə, eyni zamanda özünün xidmətləri ilə bu zonada insanları xizək turizmə cəlb edən bir nöqtədir. Növbəti deməli məntəqəmiz deməli Batabat göllər qrupudur. Siz də özünüz də gördünüz ki, burada artıq təbiətin deməli ən belə deyim də yeni bir fəslinə dövrünə gəlmişik. Bundan sonra media turumuz davam edəcək. Naxçıvan şəhərində mədəni irs obyektlərinə baxış keçiriləcəkdir. Eyni zamanda sağlamlıq turizm obyekti kimi Naxçıvanın ən öndə gələn məntəqəsi olan Duzdağ deməli mərkəzində biz olacağıq. Naxçıvanda bu yerlər az deyil. Yəni bizim daha çox gəzə biləcəyimiz yerlər vardır. Dini turizm istiqamətində eyni zamanda müxtəlif kəndlər var ki, kifayət qədər özünə turistlər cəlb edə bilir. Həm təbiəti, həm deməli ekoloji təmiz məhsulları ilə özünü cəlb edir. Bugünkü media turumuz Naxçıvanın yalnız bir hissəsini göstərməyə və daha çox ekoturizm, ekoloji imkanlarını və burada sakit, eyni zamanda aktiv fəaliyyət göstərmək istəyən turistlər üçün imkanları göstəririk. Hal-hazırda Naxçıvanda yeni turist marşrutları üzrə cığırlar da salınmışdır. Həmin cığırlar üzrə də xəritələr yerləşdirilmişdir, istiqamətlər qoymuşdur. Bu da imkan verir ki, ölkəmizə gələn turistlər yalnız deməli digər regionlarda olduğu kimi həm də Naxçıvana gəldikdə burada da həmin elektron deməli vəsaitlər hesabına və mövcud işarələr hesabına həmin o yürüyüşlərdə iştirak edə bilərlər. Təşəkkür edirəm Elgün bəy. Bəli, qeyd edim ki, mənim müsahibim Elgün Cavadova idi, Mədəni İrs və Regional Turizm Şöbəsinin müdiri. Qeyd edim ki, bundan sonra digər Naxçıvanın gəziləsi, görüləsi yerlərə gedəcəyik. Namidə, hələlik bizdən bu qədər. Sözü studiyaya ötürürəm. Buyurun, söz sizdədir.